Biz yaxınlaşanda Rafael Məlim dedi ki, Dərəş, Elbay Qasımzadə Bakı şəhərinin baş memarı. O vaxtı Lalə Şövkət xanım oradaydı. Sifarişi o vermişdi. O rəssam onun sifarişi də eləmişdi. Biraz qısqandı. Mən bir həftə evə getmədim. Dedim, amma Dərəş, mən memar olmaq istəmirdim. Şəhidlər xiyabanında yığışanda biz düşünürdük ki, o bu dəfə gəlməyəcək. Çünki deyirdilər ki, hətta qızdırması da var. Amma gəldi. Dedi, buranı böyük bir meydan eləmək lazımdır. Burada bizim böyük mərasimlər keçəcək. Bura xaricdən gələn dövlət rəhbərləri gəlməlidirlər. Gəlib şəhidlərimizin qarşısında baş əyməlidirlər. Əlin o ağ daşa sürtdü. Və qaytdı, dedi, bu doğrudan da diri daşdı. Nə qədər də hərarətlidir. Elə vaxt olur ki, çox sıxılıram. Gedib otururam dəniz sahilində tək. Ebu, mənim hər vaxtınız xeyirli olsun. Xoş gəlmiş. Biz uzun illərdir sizi tanıyırıq. Sizin Heydər Əliyevlə çox yaxşı münasibətləriniz olub və bu münasibətləriniz təbii ki, həm iş səviyyəsində olub və ümumiyyətlə Heydər Əliyevlə olan münasibətlər həm də bir səmimi etapı da var idi. Bəli. Sizin xoş xatirələrinizi eşitmək istərdik Heydər Əliyevlə bağlı ilkin olaraq. Birincisi, mən deməliyəm ki, həyatımda bəlkə də ən böyük və ən xoş təsadüf mənim o böyük şəxsiyyətlə tanışdığım olub. Özə tanışdığım çoxdan olub. Hələ burada Mərkəzi Komitənin birinci katibi işlədiyi devirdə. O vaxtı bir prezident iqamətgahının binası tikilirdi, Mərkəzi Komitənin binası kimi. Fasadları Heydər Əliyevin xoşuna gəlməmişdi. O vaxtı Mərkəzi Komitənin katibi vardı, tikinti üzrə Fuad Musayev. O da rəhmətə gedib. Ona tapşırdı ki, cavan memarları yığınən variantlar eləsinlər, baxın. Mənim elədiyim variant xoşuna gəlmişdi. Məni çağırdılar, dedilər ki, özü danışmaq istəyir. Bir qədər müzakirədən sonra mənə qayıtdı, dedi ki, interyer də eləyə bilərsən, dedim, eləyərəm. Dedi, onda mənim kabinetimi o təzə binada, bir də büronun iclas zalını elə. Dedim, baş üstə. Onu da elədim. Növbəti dəfə qabul eləyəndə məni baxanda, mən də bütün Adilkanı Karelski Biryozadan eləmişdim. Yəni, o gərək Finlandiyadan sifariş eləyəydilər. Mənə dedi ki, mən səni göndərəcəm Finlandiyaya. Oturacaqsan orada fabrikdə. Bu elementləri ki, çəkmişsən burada, orada stalaktitlər zatlar var idi çoxlu. Orada onları nəzarət eləyəcəksən, eləyib oradan göndərəcəksən, burada olsun. Sonra elə oldu ki, Mərkəzi Komitənin qərarı ilə Moskvaya getdi. SSR Nazirlər Kabineti sədrinin birinci mavini vəzifəsinə. Bura sonra sadə elə necə layihə ilə əvvəldən nəzərdə tutulmuşdu, elə də icra oldu. Yəni bizim ilk tanışdığımız o vaxt olub. 93-cü ildə Heydər Əliyev Azərbaycana prezident seçiləndə, xalq tərəfindən çağırılıb prezident seçiləndə, onun and içmə mərasimi olmalı idi, ona hazırlıq gedirdi. Bir günləri rəhmətlik Bakı İcra Hakimiyyətinin başçısı Rafael Allahverdiyev mənə dedi ki, saat 5-də biz səninlə bir yerdə Milli Məclisdə olmalıyıq. Heydər Əliyev elə Milli Məclisdə otururdu. Orada olmalıyıq, bəs görüşəcəyik, söhbətimiz olacaq. Gəldik, qabul otağında çoxlu adamlar yığışmışdılar. Bir-bir içəri girəndə özü kabinetin ortasında dayanıb, bir-bir hamı ilə salamlaşırdı. Biz yaxınlaşanda Rafael müəllim dedi ki, Elbay Qasımzadə Bakı şəhərinin baş memarı. Dedi, mən səni tanıyıram, biz səninlə görüşmüşük, yadına düşdü. Üstündən haradasa bir 10-12 il keçəndən sonra. Fenomenal yaddaşı bu. Keç, əyləş. Müzakirələr başlandı, gəldi, çıxdı səhnənin tərtibatına. Respublika sarayının, o vaxt Respublika sarayı idi, indi Heydər Əliyev sarayı idi. Deməli, səhnənin tərtibatını da tapşırmışdılar bir rəssama, eləyib, maketini də gətirib qoymuşdu. Özü stolun başında oturub, biz də belə cərgə, iki cərgə oturmuşuq, uzun stol idi. Mənim də yanımda, məndən qabaq Rafael müəllim oturub, mən biraz çəkilmişəm arxaya ki, çox belə gözə girməyəm. Birdən Rafael mənim dirsəyi ilə belə elədi, qayıtdı ki, deyəsən, səni axtarır. Qabağa verdim özümü, dedi, sən bunu görmüşsən, dedim, xeyr. Nə deyə bilərsən?
Dedim, Heydər Əliyev, icazə versəniz, yaxınlaşım, baxım. Dedi, gəl. Gəldim, durdum yanında, baxdım maketə, açığı xoşuma gəlmədi. Amma indi kimsə eləyib də bunu pisləmək olmaz. Dedim, Heydər Əliyev, belə də ola bilər, amma mən başqa cür eləyərdim. Dedi, elə. O vaxtı Lalə Şövkət xanım oradaydı, sifarişi o vermişdi. O rəssam onun sifarişi də eləmişdi. Biraz qısqandı. Dedi, axı bu, dedi, yox, yox, qoy eləsin. Dedi, onda mənə göstərsiniz, dedi ki, ehtiyac yoxdur. Heydər Əliyev dedi, ehtiyac yoxdur. Mən onu tanıyıram, bilirəm, o yaxşı eləyəcək. O cürə də elədim də, səhnəni hazırladım da, demək olar ki, haradasa bir həftə, ona baxmayaraq ki, üzbə-üzdə yaşayırdım sarayla, mən bir həftə evə getmədim. Gecə gündüz biz orada işlədik, səhnənin tərtibatını elədik, çox xoşuna gəldi. Və mərasim bitəndən sonra məni çağırdılar səhnənin arxasına, orada təşəkkürüm bildirdi mənə. Bax belə, sonra 8 il mən düşünürəm ki, bəlkə də həyatımın ən xoşbaxt illəri olub. Çünki daima diqqət hiss eləmişəm, mənim sənətimə, ixtisasıma böyük diqqət olub. Yəni memarlıq onun üçün bəlkə də həyatımda ikinci məhəbbət idi. Yəni, birinci məhəbbətini bilirik. Allah rəhmət eləsin. Və tez-tez, demək olar ki, hər həftənin elə bazar günü bu müzakirələr üçün Zuğulbaya çağırırdı. Orada görüşürdük, tapşırıqlar haqqında məruzə edirdi, fikirlərin söyləyirdi, məsləhətlərin verirdi. Bir günləri qayıtdı, mənə dedi ki, sən xoşbaxt insansan ki, sən bu ixtisasa nail olmuşsan, memarsan. Mən də cavanlıqda memar olmaq arzusu ilə yaşayırdım. Dedim, bilirəm, Heydər Əliyev, siz hətta memarlıq fakültəsinə daxil də oldunuz, 3 il yarım oxudunuz da, sonra müharibə başlandı və ondan sonra tarix fakültəsinə daxil oldunuz. Dedi, hə. Dedim, amma eləyək, mən memar olmaq istəmirdim. Belə təəccübləndi, baxdı mənə. Niyə? Sən atan da memar olub, axı. Dedi, bəli, atam da memar olub, amma mən diplomat olmaq istəyirdim. Niyə alınmadı? Çünki o vaxtı GİMO-ya, Moskvaya, yalnız orada hazırlayırdılar diplomatları. Ora daxil olmaq üçün Mərkəzi Komitənin xüsusi təqdimatı olmalı idi. Hər respublikadan bir adam qəbul edirdilər ildə. Və mənə atam, ona baxmayaraq ki, nüfuzlu insan idi, vəzifədə idi, mənə dedi ki, mən bunu sənin üçün eləyə bilməyəcəyim. Ona görə başqa ixtisas düşün. Başqa da mən memarlıqdan başqa heç bir şey düşünə bilməzdim, çünki atam da memar idi, böyük bacım da memardı. Evdə bütün kitabxanamız, ümumiyyətlə söhbətlər, atamın dostları gəlirdilər, hamısı memar idilər. Mən memarlığı seçdim. Heydər Əliyev gülümsüyüb, mənə qayıtdı, deyir ki, mən bilmirəm, dünya diplomatiyası sənin simanda nəyi itirib, amma bilirəm ki, memarlıq sənəti sənin simanda bir ustad tapıb. Bu mənim üçün ən yüksək qiymət idi. Hər hansı bir ordendan, medaldan, mükafatdan ən yüksək qiymət bax o dediyi sözlər idi. Sizin Şəhidlər Xiyabanında məqbərə ilə bağlı mən o görüntülərdən bir istifadə eləyəcəyik, təqdim eləyəcəm onu tamaşaçılar. Heydər Əliyevin orada gəzməyi və hər dəfə ona belə böyük məhəbbətlə baxmağa və qeyd edir ki, demək olar ki, bunun müəllifi mən. Özüm yaratmışam, demək olar ki, memarı da özümə. Hərdən bir bura gələndə ona baxmaz. Çox gözəl abidədir. ...90-cı ilin 20 yanvar faciəsindən sonra həmkarlarımla və akademik Ömər Eldarovla, heykəltaraşla bir yerdə biz abidənin layihəsi üzərində işi başladıq. Özümüz, heç bir tapşırıqsız. Sonradan 2 dəfə müsabiqə elan olundu. Biz o müsabiqədə də iştirak etmədik.
Mən niyə iştirak eləmədim? Çünki mən o vaxtı şəhərin baş memarı idim. Münsiflər heyətinin sədrinin mavini idim və mən iştirak edə bilməzdim. Təəssüflər olsun ki, müsabiqədə heç bir nəticə əldə olunmadı. Cürbəcür layihələr, heykəllər, filanlar, amma heç biri qəbul olunmadı. Elə-elə də qaldı. Biz isə özümüz özlüyümüzdə layihə üzərində işi davam eləyirdik. 98-ci ilin 20 yanvarında bərk qar yağırdı. Xəbərimiz də var idi ki, Heydər Əliyev soyuqlayıb, xəstədir. Şəhidlər xiyabanında yığışanda biz düşünürdük ki, o bu dəfə gəlməyəcək, çünki deyirdilər ki, hətta qızdırması da var. Amma gəldi. Elə bax, elə xəstə qızdırma ilə gəldi. Biz də özümüzlə layihəni aparmışdıq. Düşünürdük də, ola bilər də ki, baxsın. Ziyarətin eləyəndən sonra gəldi, layihəyə yaxınlaşdı, dedi, bu nədir? Dedi ki, bəs biz bura üçün düşünürük abidənin filanı. Baxdı belə diqqətlə, dedi, pis deyil, amma mənim fikirlərim biraz başqadır. Mən sizi ayrıca yığacağam. Çıxdı, getdi. Aprelin 18-i idi həmən il. Dedilər ki, tapşırıq verib, hamımız yığışmalıyıq. Haradasa bir saat yarım orada bir yerdə olduq. Yerin müəyyənləşdirdi. Dedi, bax, bura olacaq. Amma ora dar bir alley idi, haradasa 7 metre enində. Dedi, buranı böyük bir meydan eləmək lazımdır. Burada bizim böyük mərasimlər keçəcək. Bura xaricdən gələn dövlət rəhbərləri gəlməlidirlər. Gəlib şəhidlərimizin qarşısında baş əyməlidirlər. Belə filan. Və abidənin ideologiyasını bizə o vaxtı çox dəqiq çatdırdı. Dedi, söhbət həmi 20 yanvar şəhidlərindən gedir. Həm də Azərbaycan xalqının 20-ci əsrdə verdiyi bütün qurbanlardan. Yəni, erməni-müsülman davası, sonra inqilab, sonra müharibə, 30-cu illərin repressiyaları. Bax, bunlar hamısı, dedi, Azərbaycan xalqının verdiyi qurbanlardır. Bax, onların hamısının xatirəsi burada həkk olunmalıdır. Söhbətin sonunda soruşdu məndən, dedi ki, bəs sənə nə qədər vaxt lazımdır layihəyə? Dedim, edəş, haradasa bir ay. Dedi, yox, bir ay çoxdur. 10 gün vaxt verirəm. Kim nə deyə bilər? Çıxdıq, gəldik. Gəldim iş yerimə. Bir ax kağız qoydum qarşıma və başladım eskiz eləməyə karandaşla. Elə sən əlimi o gəzdirirdi o kağızın üzərində. Bax, onun fikirləri ilə. Sonra həmkarlarımı, bugün ikisi də maşallah Azərbaycanın əməkdar memarlarıdır, Nazim Biliyev və Akif Abdullayev. Onları çağırdım, dedim, uşaqlar, mən bax, o kişinin dediyindən bunu başa düşdüm. Bunu götürün, çirtoş formasına salın, rəngləməni göstərək. 9 günə, 10 gün vermişdi bizə, 9 günə biz onu elədik. Maketini də elədik. Üstündən bir müddət keçdi. Yenə də xəbər verdilər ki, baxmaq istəyir, yığışdıq, getdik. Orada deməli, özündən başqa Azərbaycan hökumətinin rəhbərləri də var idi, baş naziri idi, baş nazirin mavini idi, aparatın məsul işçiləri idi. Mən layihəni təqdim etdim, danışdım ki, bax, belədir, belədir, fikirlərimiz nədir? Və yadınıza gəlirsə, onun ilkin günbəzi Şüşədən idi, Qızıl Şüşədən. Fikir elə idi ki, gecə səmada o şüşəli günbəz yanacaq və şəhidlərin ruhunu əks etdirəcək. Bakının üzərində uçan ruhu. Bax, ideya o idi. O dəqiqə tutdu onu, o dəqiqə başa düşdü. Yanında olan məmurlardan birisi qayıtdı, dedi ki, Cənab Prezident, axı adətən bizim günbəzlər daşdan olur, belə olur. Belə döndü, baxdı ona, əli ilə belə elədi, dedi, sən heç nə başa düşmədin.
Amma mən bax bunu deməmişdim, ki şəhidlərin ruhudur. Bu sözü mən hələ deməmişdim. Özü qayıtdı, dedi ki, sən bilirsən bu nədir? Bu gecə yanacaq və qaranlıq səmada şəhidlərimizin ruhunu əks etdirəcək. Baxdı mənə, dedi, elədir, dedim, bəli. Tikintisinə nə qədər vaxt lazımdır? Özdə ora sürüşmə zonasıdır. Təhlükəlidir, onu möhkəmləndirmək lazımdır, filan lazımdır. Biz dedik ki, haradasa bir yaqın bir 3 ay, 4 ay çəkər. Dedi, yax, 2 ay vaxt verirəm. 2 aya qıtarmalısınız. Həmən günü sərəncama imza atdı, vəsait ayrıldı tikintisinə və biz başladıq. 45 günə tikdik onu biz, 45 günə. Fəhlələr gecə evə getmirdilər. Gecə səhərə kimi qalırdılar orada. Yeməkləri də oradaydı, yatmaqları da oradaydı və 45 günə onu qaldırdılar. Həm də bir mənəvi... Şübhəsiz, onlar başa düşürdülər ki, onlar şəhidlər üçün bundan artıq heç edə bilməyəcəklər. O, onların qaytardığı borc idi. Ona görə onlar vətənpərvərlik göstərdilər orada, cəsarət göstərdilər orada fəhlələr. Onun şüşəsini biz Qalandiyadan gətirdik. Burada elə şüşə yox idi. O vaxtı da heç təsəvvür eləyə bilmirdik ki, haradan tapa bilərik. Bilirdik ki, Qalandiyada var. O qızıl şüşədir. Yəni, onun tərkibində qızıl tozu var. Tikildi, qıtardı. Ayın 5-i idi. Milli Bankın binasını, təzə binasını açırdı Heydər Əliyev. Açılışdan sonra qalxdıq yuxarı dama, terasa. Oradan baxdı şəhərə, bir qədər, bir neçə fikirləri söylədi. Yaxınlaşıb şəhərlərdəki o türbədə görsənirdi uzaqdan. Yaxınlaşdım, dedim, edəliş, bura baxın, türbə hazırdır. Dedi, bilirəm, mən dünən axşam rayondan qayıdırdım maşınla, aşağı tərəfdən. Yanırdı, gördüm, çox gözəldi. Sabah açacaq. Ayın 6-sı, oktyabrın, gəldik. Bir xeylaq, əvvəl miting oldu, çıxış elədi, o danışdı, bəzi adamlar çıxış elədilər, sonra yaxınlaşanda çox diqqətlə baxdı. Tikinti zamanı çox adamlar deyirdilər ki, gəlin bunu mərmər eləyək, qranit eləyək. Mən açığı razılaşmadım, dedim, yox, bu Ağdaşdan olmalıdır. Sonra özünə demişdilər, mənə xəbər çatdı, özü də deyib ki, yox, Ağdaşdan olmalıdır, Bakıdaşından olmalıdır. Və açılışdan sonra gəlib baxanda əlin o Ağdaşa sürtdü və qayıtdı, dedi, bu doğrudan da diri daşdı. Nə qədər də hərarətlidir, belə çox fikrə getdi. Sonra mənə təşəkkürüm bildirəndə gülə-gülə qayıtdı, dedi ki, amma bunun layihəsi müəllifim mənəm, mənim ideyamdır, siz onu icra etmişsiniz, dedim, bəli, cənab prezident, şübhəsiz ki, bu sizin ideyadır, çünki siz dediyiniz sözlər bizdə bu hissiyatı yaratdı ki, biz bunu elədik və xahiş elədim ondan ki, mənim həmkarlarımı da mən dəvət eləyim, onlara da təşəkkürüm bildirsin, dedi, çağır. İkisini də çağırdı, Makif müəllimi də, Nazim müəllimi də, ikisini də təşəkkürüm bildirdi. Bax, Şəhidlər Xiyabanındakı abidənin tarixi belə olub. Çox maraqlı təfərrüatı ilə yad elədiniz və xatirələrinizi bizimlə bölüşdünüz. Və biz sizin özünüzlə bağlı da bəzi məsələləri mənim üçün çox maraqlı. Uzun illər, kifayət qədər uzun illər Bakının baş memarı az deyil. Bax, Bakının 12. Bəli, 12. 12. 89-cu ildən də 89-un dekabrından. Sonra 2001-ci ilə qədər də... 2001-ci ilə qədər. Bəli, çalışmışsınız. İndi necədir? Nə ilə məşğulsunuz? Elan əmin, işləriniz çoxdurmu? Və yaxud da ki, o dönəmlə bu dönəm arasında? Yox, bilirsiniz, həyat daima inkişafdadır. Demək olmaz ki, bugünkü vəziyyət elə həmən olduğu vəziyyət kimi də ola da bilməzdi. Çünki dünyada çoxlu dəyişikliklər var, müasirlik var. Bugün bunlar hamısı öz tələblərini qoyur və insanlar əgər o tələblərə cavab verməsə, onlar kənarda qalacaqlar. Bugün də mən memarlıq fəaliyyəti ilə məşğulam.
Ümumiyyətlə deyim sizə ki, memarlıqdan başqa mən həyatımda heç vaxt işləyənə məşğul olmamışam. Pedaqoji fəaliyyətim var. Azərbaycan Memarlıq və İnşaat Universitetindən kafedra müdürüyəm. Memarlıq layihələndirilməsi və şəhər salma kafedrası. Özümün bir memarlıq şirkətim var, firmam var. Layihələrlə məşğuluq. Və 2012-ci ildə möhtərəm prezidentimizin xeyir duası ilə Memarlar İttifaqına sədr seçilmişəm və bu gün də burada fəaliyyətdəyəm. Birinci növbədə çalışıram o etimadı doğrudan. Həqiqətən mənə bu tapşırığı verəndə deyilmişdi ki, Memarlar İttifaqının həqiqətən vəziyyəti çox pis idi. Həm iqtisadi vəziyyətdən, həm elə fiziki cəhətdən də buralar elə tam darmadağın olunmuşdu. Çünki vəziyyət də elə idi, bəlkən burada olan adamların o qədər də həvəsi də yox idi, təşəbbüsü də olmayıb. Bu illər nəzdində nəyi bacarmışam, mən çalışıb eləmişəm, çünki tapşırığı ölkə başçısı verib. Çox sağ olsunlar, Memarlar İttifaqının nüfuzu kifayət qədər yüksəkdir. Həmkarlarımızı təltif edirlər, həmi fəxri adlardan, hər medallarla, ordenlərlə. Böyük qrupa Azərbaycanın qocaman memarları prezident təqaüdçüsüdür. Bunlar hamısı əlbəttə ki, cənab prezidentin və birinci vitsi prezident Mehriban xanımın diqqəti nəticəsidir. Heydər Əliyev fondu ilə çox sıx əlaqələrimiz var, bərabər gördüyümüz işlər var. 2019-cu ildə Bakıda Beynəlxalq Memarlar İttifaqı ilə birgə böyük bir forum keçirildi. Tarixi şəhərlərdə kütləvi turizm. Bu, böyük bir problemdir, dünya üzrə problemdir. Şükür Allaha ki, elərik Azərbaycanda, Bakıda bu problem yoxdur. Amma biz təklif etdik ki, Bakıda keçirilsin, əlbəttə, möhtərəm prezidentimizin razılığı ilə. O, özü buna razılıq verdi ki, gəlin, burada keçirək bunu. Problem nədən ibarətdir? Turizm həyatı bahalaşdırır. İnsanların həyatı çətinləşir. Barselonadan son 10 il müddətində 10 min insana yaxın köçüb çıxıb gedib. Mümkün deyil. Qiymətlər artır, həyat tərzi dəyişir, daha gərginləşir və bu problemin qarşısını almaq üçün belə bir forum keçirildi Bakıda və forumda demək olar ki, elə cənab prezidentin və Mehriban xanımın sayəsində onların dəstəyi ilə keçirildi. Çox möhtəşəm keçdi. Dünyanın 124 ölkəsindən 500-dən çox bura qonaq gəldi. Və o cümlədən də beynəlxalq təşkilatlardan, Birləşmiş Millətlər Təşkilatından, UNESCO-dan, SESCO-dan, İKAMOS-dan, Avropa Nostradan. Beynəlxalq səviyyədə gəlmiş qonaqların ən yüksək təbəqəsini cənab prezident qəbul elədi. Çox yaxşı ətraflı söhbətləri oldu. O da onlar üçün yenilik idi, çünki çıxandan sonra mənə dedilər ki, dünyanın heç bir yerində bizi dövlət başçısı qəbul eləməyib. İlk dövlətdir Azərbaycan ki, bizi dövlət səviyyəsində belə yüksək qəbul etdilər. Dedim, çünki bu dövlət başçısının memarlığa olan münasibətidir, ölkəsinə olan münasibətidir, mədəniyyətinə, tarixinə olan münasibətidir. Bax, belə. Efəm, asuda vaxtlarınızı necə keçirə bilirsiniz? Çox maraqlıdır. Açığı, mən asuda vaxtlarımı aktiv keçirmirəm. Kitab oxuyuram. Əsas elə vaxtım ona gedir. Crossword doldururam, çox xoşum gəlir. Xüsusi Rusiyada çap olunmuş crosswordları alıram. Son vaxtlar görürəm ki, bu yaxınlarda bir özümə test elədim, gördüm ki, dəqiqə yarıma mən bütün səhifəni doldururam. Yəni, bu kifayət qədər yüksək sürətdir. Hərdən bağa gedirəm, gəzişirəm, təbiətə baxıram. Elə vaxt olur ki, çox sıxılıram, gedib otururam dəniz sahilində tək. Sürücüm maşında, mən keçib otururam, sahildə dənizə baxıram, dənizlə danışıram.
Elə vaxt olur ki, yığışıb gedirəm rayona, firmamda işləyən memarları yığıram, cavan oğlanlar, qızlardır, hamısı cavan uşaqlardır. Yığıram, aparıram rayona, bir gün gəzirik, eləyirik, istirahat eləyirik, meşədə, dərədə, dağda, mən nə bilim, göldə, haradasa. Nəvələrimlə görüşürəm, 4 nəvəm var, böyüyü artıq evlidir, bu yaxınlarda evladı da olmalıdır, inşallah. Ondan kiçiki də oğlandır, o mənim kimi Elbay Ənvəroğlu Qasımzadədir. 9-cu sinifdə oxuyanda dedim, oğlum kim olmaq istəyirsən? Dedi, baba, mənim variantım yoxdur. Mən ki, Elbay Ənvəroğlu Qasımzadəyəm, mən gərək memar olam. Uğurla burada Zərifə Əliyevə məktəbini bitirdi. Burada test imtihanlarını verdi. 500-dən çox bal yığdı. Kifayət qədər yüksək bal yığdı. Buradaca elə qabiliyyət imtihanlarını verdi. Rəsm və rəsm xətt bizim universitetdə. Orada da yüksək qiymət aldı. Amma mənə qayıtdı, dedi ki, baba, mən burada oxumayacağam. Özü axtardı, tapdı, Almaniyada bir neçə memarlıq məktəbinə sifarişlərini göndərdi, bir çoxundan cavab aldı və onların içindən Aachen Universitetini seçdi. Bugün artıq birinci kursu da bitirir. Yəni, yaxşı oxuyur, tez-tez mənlə WhatsApp-la əlaqə saxlayır, nəsə layihələrini göstərir. Məsləhətlər alır. Yəni, o da memar olacaq, inşallah. Amma bilirəm ki, vətənpərvərdir. O qalmayacaq heç yəndə, qayıdıb gələcək vətənə. Obrular elə kiçikdilər. Evladlarım, oğlum beynəlxalq hüququ bitirib. Mənə bir yerdə şirkətimdə işləyir. Qızım uşaq həkimidir. Media baxımından İzlədiyiniz media necədir? Ənənəvi medianı izləyirsiniz, televiziyada qəzetə üstünlük verirsiniz, yoxsa xarici media üstünlük? Yox, məncə bugün ən böyük yer tutan bu internet vasitələridir. Çünki birincisi, televiziya elədir ki, vaxtı var da, proqramı var, vaxtı var. Sənin vaxtın olanda baxırsan, görürsən ki, sənə xoş gələn bir şey yoxdur. Bəlkə də yaxşı verilişlər var, amma sənin vaxtın olmur, baxmırsan. Amma internet belədir ki, nə vaxt vaxtın oldu, sən o məlumatı oradan ala bilirsən. Həmi xarici siyasət, həmi iqtisadiyyat, həmi mədəniyyət, həmi dünyada baş verən hadisələr, hətta səyahət etməkdə olar internet vasitəsilə. Hansı ölkəyə istəyirsən, gedib o məlumatı yığa bilərsən, baxa bilərsən. Mən buna üstünlük verirəm. Qəzetlərin də əksəriyyəti bugün elə internetdə çıxır. Misal üçün, mən qabaq çox oxuduğum Zirkala idi, sonra Echo idi. Onlar da bugün hamısı oradadır. Artıq çap olunmur. Əlbəttə, hansısa rəsmi qəzetlər var ki, mən onlara baxıram, çünki orada rəsmi məlumatlar var, yeniliklər var, dövlətdə baş verən hadisələr orada göstərilir. Amma məncə, ən rahatı və bugün ən popülər olan o internet vasitələridir. Kifayət qədər nüfuzlu, ətrafı olan, çox yaxşı münasibətləri olan, özünüzlə qeyd elədiniz, ailə, nəvələr, iş, bunlar çox vacib əhəmiyyət kəsb edir. Amma sizin üçün həyat nədir? Sevgi nədir? Bunu bir ümumiləşdirib necə ifadə edə bilərdiniz? Allah Taala insanı dünyaya gətirəndə, yaradanda, siz dediklərinizin hamısını ona tətbiq edib, ağıl da verib, zəka da verib deməli, ürək də verib ki, hissiyatı olsun və mənim üçün hər birinin həyatımda çox vacib, böyük rolu var. Ən böyük mənəviyyət mənim vətənimdir, xalqımdır. Ondan yüksək heç nə yoxdur. İnanın ki, bu mənim səmimi sözlərimdir. Çünki vətənə görə, xalqıma görə mən beynəlxalq səviyyədə savaşlara girirəm. Birinci vətəndir, xalqdır. Məhəbbətim, əlbəttə ki, mənim ailəmdir,
mənim ətrafımda olan yaxınlarımdır, mənim dostlarımdır, mənim həmdaşlarımdır. Həyatımdan razıyam. Mənim 72 yaşım var. Bu il olacaq. Bir mütəxəssis kimi devlet tərəfindən tam qiymətləndirilmişəm. Bir insan kimi, bilmirəm, özüm mü qazanmışam, amma hörmət daxilindəyəm. Daima hiss edirəm bunu, diqqəti hiss edirəm. Hətta mən sizə bir şey deyim ki, 2001-ci ildə mən baş memar vəzifəsindən çıxıb gedəndən sonra bütün devlet tədbirlərinə məni dəvət edirdilər. Hətta yoldaşım soruşurdu məndən evdəki, axı sən heç bir vəzifədə deyilsən, sən niyə devlet tədbirlərinə, valla bilmirəm, dəvət edirlər, gedirəm. 2012-ci ildə dediyim kimi, Cənab Prezidentin təşəbbüsü ilə Memarlar İttifaqına sədr seçildim. Mən həyatımdan razıyam. Bircə arzum qalmışdı, açığı çox qorxurdum ki, bax bu qələbəni görməyəcəyəm. Torpaqlarımızın azadlığını görməyəcəyəm. Bu məni çox ağrıdırdı, həqiqətən ağrıdırdı. Bilirdim ki, nə vaxtsa olacaq. Ola bilməz ki, olmayaydı. Çünki bu dünyada həqq, adalet var. Amma gördüm, xoşbaxtam. Bəzi dostlarım deyir ki, bundan sonra ölmək də olar, deyirəm, xeyr, bundan sonra yaşamaq lazımdır. Çünki o torpaqları diriltmək lazımdır. O torpaqları dirçətmək lazımdır. Yeni şəhərlər tikmək lazımdır. Oradakı abidələrimizi, təhqir olunmuş abidələrimizi bərpa eləmək lazımdır. Azərbaycan xalqı 30 il o arzu ilə yaşayıb. Məncə, böyük xoşbaxtlıqdır. Əlbəttə, təşəkkür edirəm. Siz sağ olun.